Salam əziz dostlar, bu dəfəki videomuzda Illustratorda biraz da qabağa gedirik. Artboard tool və onun ölçülərini dəyişmək, yerini dəyişmək və s. Yenə də Illustratorumuzu açmışıq, New fayla klik edirik. A4-ün ölçüsü 210-un 297-yə və bu hissələrə biz toxunmamışdıq. Birinci ikonumuz başqa qrafik proqramlarda qarşımıza tez-tez çıxa bilər. Portrait və Landscape-ə dəyişməkdir. Səhifəni fikir verin, burada eni və ölçüsü yerini dəyişir. Portrait vertikal, Landscape horizontal yerləşim və bir də burada Artboards var. Həmişə bir dənə yazmışıq, gəlin bunu 3 dənə eləyək. Horizontal, 3 dənə və Create-ə basaq görək bizi nə gözləyir. 3 dənə artboardumuz var. Bu artboardu biz necə başa düşək? Əgər bu kənardakı boş sahələr, Ctrl-minusu basın, baxın. Əgər bu kənardakı boş sahələri biz iş masamıza bənzətsək, artboardlar o masanın üzərindəki ağ kağızlardır. Yəni bizim yekun dizaynlarımız bu artboardun üzərində qalacaq. Kənarda qalanlar çapa getməyəcək, eksport olunmayacaq və s. Artboardumuzu yaratdıq. Mənə indi Illustratorda rahat işləmək üçün çatışmayan bir şey var. Workspace-im mənim öyrəşdiyim workspace deyil. Bu yeni açılan proqramın workspace-idir. Çox güman ki, sizdə də belə açılır. Bunu dəyişmək üçün keçən dərsdən bilirik ki, Switch Workspace panelinə giririk. Sizdə də yəqin Getting Started-dır. Gəlin seçək Essential Classic. Siz də bunu Essential Classic eləyərsiniz ki, görüntümüz eyni olsun, hərəkətlərimizi təkrarlaya biləsiniz. Essential Classic eləyəndən sonra fikir verin, yuxarıda yeni bir panel gəldi. Yuxarıda yeni bir panel gəldi, biz buna Option Bar deyirik və Option Bar seçilən tool'a görə, seçilən alətə görə və seçilən obyektə görə dəyişir. Artboardlarımızı indi idarə eləmək istəyirik, ölçüsünü böyütmək, yerləşimini dəyişmək. Toolbarda aşağıda zoom toolu keçmişik, hand toolu keçmişik, onun üzərində artboard tool var. Üzərinə gətirəndə mausunla Shift O yazılıb. Bu klaviaturasız artboard toolu çağırmaq üçün lazım olan kombinasiyadır. Shift O. Bunların hamısını əzbər onsuz da biləcəksiniz əgər çox işləsəz, amma belə daha rahat yadınızda qalmaq üçün toolbarın üzərində mausu gətirəndə klik etməsəz, görəcəksiniz ki, hamısına uyğun simvollar, hərflər yazılıb. Move toolu çağırmaq üçün V hərfi, rectangle çəkmək üçün M hərfi, yazı yazmaq üçün T hərfi və s. Gəlin biz artboard toolumuzu seçək və başlayaq artboardların başına oyun açmağa. Gördüyünüz kimi bu yaratdığımız 297-nin 210-a ölçüsündədir. Biz bunu istənilən vaxtı ölçüsünü manual, yəni əlimizlə də dəyişə bilərik və yuxarıda da yenidən həmin ölçüyə, yəni 297-yə qaytara bilərik. Artboardun ölçüsünü belə dəyişirik. Gəlin daha real olaq. Tutaq ki, vizitka yığmaq istəyiriksə, vizitkamızın ölçüsü olacaq 85 eni, 55 hündürlüyü. Bu burada oldu bir vizitka artboardu və əgər mən müştəriyə bir neçə vizitka dizaynı göndərmək istəyirəmsə və yaxud da ki, bir neçə dizayn işləmək istəyirəmsə, bu artboardların sayını çoxaltmaq istəyirəm. Artboardların sayını çoxaltmaq üçün bir sağında görürsünüzsə belə bir düymə var. Klik edirsən, yanına bir artboard gəlir və yaxud da ki, yuxarıda option barda plus düyməsinə klik eləyərək artboardların sayını çoxalda bilərik. Hər zaman Ctrl-Z kombinasiyasından biz geri dönə bilərik. Artboard tool bizə artboardun enini, hündürlüyünü dəyişmə imkanı verir. Əgər hansısa artboard bizə lazım deyilsə, həmin artboardu seçib, gəlin probel düyməsinə basım ki, lazım olan artboardlar ekranın ortasına gəlsin. Əgər bu artboard mənə lazım deyilsə, mən bunu buradan delete eləyə bilərəm, növbəti artboardu da seçirəm, bunu da delete edirəm və mənim bu faylımda qaldı bircə dənə artboard. Yuxarıda belə bir templatelər var və mən özümdən ölçü vermişəm deyəni məndə custom göstərir. iPhone X ölçüsü iPhone 11, yəni ən çox yayılmış, ən çox istifadə olunan ölçülər var. Mən düşürəm aşağı, yenidən bunu qaytarıram A4 ölçüsünə. A4 ölçüsünə qayıtdı. İstəsəm yenə də bunu portrait və yaxud da landscape eləyə bilərəm. Artboardumun adını dəyişə bilərəm və s. X və Y. Bu bizim qarşımıza tez-tez çıxacaq. Bu ikili koordinat sisteminə uyğundur. Mən fikir verin, bunu aşağı sürüşdürdükcə kombinasiyalar dəyişir. Y kombinasiyası yuxarı-aşağı cavabdehdir. Əgər mən bunu burada 0 yazsam, qalxacaq 0 mm koordinatına. Əgər mən burada bunu
x-i 0 yazsam, gəldi oturdu Illustrator'dakı bu iş masasının tam mərkəzinə. Bilirik ki, Ctrl-0 bassam, yaratdığım artboard gəlir ekranın düz ortasına. Artboard tool burada, ona uyğun funksiyalar option barda və bir də sağ tərəfdə artboardlara cavabdeh olan bir pəncərə var. Əgər məndə burada bir neçə artboard yaransa və yadda saxlayın, Illustrator'da bir əməliyyatı bir neçə yerdən eləmək olar. Əgər mən artboardumun sayını çoxaltmaq istəsəm, buradakı plusa tıklaya bilərəm və yaxud da ki, yuxarıda option bardan plus ikonuna klik eləyə bilərəm. Ctrl minusu basım ki, baxın görün nə baş verir. Plus bir verin və eyni halda artboard pəncərəsində də mən saylarını artıra bilərəm. Əgər hansındansa xoşum gəlmirsə və yaxud da ki, bir neçəsini seçmək istəyirəmsə, Shift-i klik eləyib bir-bir seçirəm və buradan bunları delete basıram. Ctrl-Z basaq, çünki burada artboardun bir dənə də maraqlı funksiyası var. Artboardların hərəsi bir diyardadır və mən bunları istəyirəm ki, hamısı vahid bir qaydada sıralansın. Burada Artboard tool pəncərəsində aşağıda Rearrange bir funksiyası var. Klik edirəm ora və fikir verin, artboardların sıralanmasının qaydasını göstərir, zigzag variantı və s. sağdan sola, yuxarıdan aşağı. Əgər mən bunu yuxarıdan aşağı versəm, artboardların arasındakı məsafəni təxmini 10 mm versəm və OK bassam, bir verin, necə gözəl, rahat dəyişdim. Və yaxud da ki, gəlirəm bura, bunu zigzag kimi eləyirəm. Hər kolonda, hər sütunda neçə dənə artboard olsun, seçirəm 2 dənə olsun, OK basıram və belə bir zigzagvari görüntü yarandı. Artboard tool'la, artboardlarla işlə bağlı bu qədər. Gələn videoda görüşərik.